Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizə kəsmili aladi hazırlayıram və burdan sizə bir sualım var. Aladi nədir? Azərbaycanca nə deyirlər? Mən bilirəm, sizdən bu cavabı gözləyirəm. Komentariyalarınızda yazın. İndi kəsmin içinə duzu əlavə elədim, yaxşıca başlayıram qarışdırmağa. Bir diblə ilə yumurtasını və şəkər tozunu da qarışdırsaq, vaxtımıza qənaət eləyərik, çünki onsuz da şəkər tozu əridəcək bizim kəsmiyi, yumşaldacaq və o topçuqlar daha tez açılacaqlar. Bunu yaxşıca qarışdırdıq. Mikserdən istəyirsinizsə istifadə edə bilərsiniz. Mən bir azacıq vanil tozu əlavə elədim. Masada siz darçın da gördünüz əvvəlcədən. Videonun altında onu yazmayacağım. Yəni, ürəyiniz istəsə, darçın da əlavə edə bilərsiniz. Lakin darçını lap axırda əlavə edirik. Yaxşı-yaxşı qarışdırdıqdan sonra mannanı bura əlavə edib qarışdırırıq. Burada undan istifadə eləmirik. Fikir verdinizsə, onun əvəzinə mannadan istifadə edirik. Və qəşəcə bunu qarışdırın ki, mannı hər tərəfinə eyni yayılsın. Və bu halda darçını əlavə edib, bir az kişmiş istəsəz kişmiş də əlavə edib, qapağını örtüb yarım saat, bir saat gözləyin. Ondan sonra götürürük. Mən belə bir balaca kəsədən istifadə elədim. Yoxdursa, elə qaşıqdan da istifadə eləyə bilərsiniz. Bir qaşıq dolusu belə elə bil ki, götürəcəyim mən. Dibinə bir az un qoydum və fikir verin. Qaşıq dolusu, hələ bir az da bunun üstünə əlavə edəcəm və boşaldacağım un olan boş qabımın içinə. Hər tərəfini unlayaq, çünki bunu əllə götürmək mümkün deyil. Ya gərək ovucunuzda un ola, ya qaşıqla onun içinə qoyasınız, onun içindən artıq götürəsiniz ki, əlinizə yapışmasın. Və eyni ilə hamısını bu cürə boşaldıram. Ona görə də kəsədən istifadə elədim ki, forması bir azacaq bərabər olsun, çox da dağınıq olmasın. Nəzərinizə çatdırım ki, bura qabartma tozu soda əlavə etmədi, yadınızda qalsın. İndi bunları bu şəkildə tavamıza yerləşdiririk. Tavaya bir balaca yağ döktüm. Kəsmiyin özünün yağı çıxacaq ora. Görəcəksiniz daha sonra. Yağ elə bil ki, çox alacaq və bunları bir-birinə aralı qoyun ki, bişən vaxtı şişirlər və tavanızın qapağı olsa lap əla olar. İndi qapağını da gətirib örtəcəyəm və lap vam atəşdə qoyuruq bişsin. Baxın, mən burada çox sıx yığdım. Bunun birini azaltmaq olsa daha yaxşı olar. Lakin istədim tavam gözəl görüşsün. Yəni, özünüz üçün evdə eləyəndə, məsələn, özüm üçün qızartsam, onu birini götürərdim. Onda daha tez qızarır. Yəni, hər tərəfindən elə bil ki, istiliyi vurur ona. Və haradasa bir 5 dəqiqə bir tərəfdən qızaracaq. İndi baxın, çevirəcəyəm. Görürsünə boyda şişiblər. Və 5 dəqiqədə o bir tərəfindən qızardacaq. Amma yenə də deyim, atəşini çox azacıq qoyursunuz. Ona görə ki, yana bilər. İçərisində şəkər var. Çevirəndən sonra yenə də qapağını örtəcəyik. Mən hamısını çevirdim. Bir dənəsi qaldı. Baxın, bir-birinə yaxın olduqlarına görə girdə formaları itir. Əgər yaxın qoysanız. Girdə olmağını istəyirsə, yenə deyirəm, birinə əskiyi qoyun. Və yenə də qapağla örtdük, bir 4 dəqiqədə yenə pişirdik. Baxın, bu cür alındı. Nə qədər ləzzətli olduğunu pişirəndən sonra bilə bilərsiniz. Məktəbə uşaqlarınıza verə bilərsiniz və ya səhər yeməyində çox ləzzətli, faydalı bir yemək ola bilər. Kalsi lazımdır uşaqlar üçün özünüzə də. Videonu paylaşın, layıqlarınızı əsirgəməyin və yenə də görüşərik. Süfrəniz bol, ruzu bərəkətli olsun. Sağ olun, sağ olun, qalın, xudafiz.